Salam dəyərli izləyicilərim, bugün mən limondan çox ləzzətli islak keks hazırlamışam. Məncə siz belə bir keksin dadına hələ baxmamısınız və əminəm ki, dadına baxsanız çox bəyənəcəksiniz və tez-tez hazırlayacağınız bir keks resepti olacaqdır. Keksin hazırlanması üçün 3 ədəd yumurta götürmüşəm və mikserlə çırpıram. Azca köpüklənməyə başladıqda üzərinə 1 dolu stəkan, yəni 200 ml ölçüdə şəkər tozu əlavə edib mikserlə ağarana kimi, köpük-köpük olana kimi qarışdırmaq lazımdır. Daha sonra isə 1 dolu stəkan bitki yağı və 1 dolu stəkan süd əlavə edib mikserlə qarışdırmaqda davam edirəm. Keksin xəmirinə 1 stəkan yarım un, 1 paket qabartma tozu və 1 paket şəkərli vanildən istifadə edirəm. Unu mütləq ələkdən keçirmək lazımdır. Xəmirin üzərinə 3 ədəd limonun qabığını sürtkəcdən keçirirəm. Limonun qabığını sürtkəcdən keçirtdim və qarışdırıram. Axıntılı bir xəmir alınır, yəni hər zamanki keks xəmirindən biraz duru alınır. Pişirəcəyim formanı kərəyağı ilə yağlamışam və xəmiri tökürəm. Əvvəlcədən qızdırılmış sobada 180 dərəcədə 35 dəqiqəyə bişir. Keks pişdiyi müddətdə şərbətini hazırlayıram. Bunun üçün 2 stəkan süd, 1 stəkan şəkər tozu və 3 ədəd limonun suyundan istifadə edəcəm. Əvvəlcə südü və şəkər tozunu ocağın üzərində südü qaynatmadan sadəcə bir az isidirik ki, şəkər tozu ərisin. Şəkər tozu əridikdən sonra ocağın altını söndürmək lazımdır. Daha sonra isə 3 ədəd limondan sıxılmış suyu əlavə edirəm. Keks artıq bişdi və sobadan çıxartdıqdan sonra isti-isti doğramaq lazımdır. Daha sonra isə şərbətini üzərinə tökəcəm və keksdən limonun çox ləzzətli qoxusu gəlir. Keksin özü isti haldadır, amma şərbət soyuqdur. Şərbətini tökürəm, daha sonra gözləmək lazımdır. Keks şərbəti özünə çəkəcəkdir. Üzərini limon qabığı ilə bəzəmişəm. Siz sadə də saxlaya bilərsiniz. Bu sizin öz zövqünüzdən asılıdır. Limonlu islak keks çayla süfrəyə verilməyə tam hazırdır, artıq soyuyubdur və nəticəni sizə göstərmək üçün mən bir dilimi kəsəcəm ki, siz özünüz görəsiniz ki, necə yumşaq islak keks alınıbdır. Bir dəfə də olsa bu keksi hazırlayın və şərh bölümündə fikirlərinizi mənlə paylaşmağı unutmayın və məni izlədiyiniz üçün də hər birinizə təşəkkür edirəm.